ARB telekanalının məşhur 3.50 verilişi yenidən efirdədir. Həmkarlarım Ülvi Həsənli və Həsrət Həsrətov bu haqda özləri elə Şonyusa özəl açıqlama veriblər. Həftənin 5-ci günləri də cümə günü 21:00-da yox, saat 9-da. Axşam saat 9-da ARB kanalında 3.50 verilişini izləməyi unutmayın. Axşam şousudur. Saat yarım sizinlə bir yerdə olacaq. Bunu mən tək deyə bilirəm də, niyə imkan vermirsən ki mən? Olsun. Bəli, artıq anonslardan da gördüyünüz kimi 3.50 verilişi yenidən efirdədir. Bildiyimiz kimi bu verilişin əsas maraq doğuran hissəsi hər iki aparıcının komediya aktyoru və stand-upçı olmasıdır. Yəqin sizə də maraqlıdır. Görəsən, indiyədək 3.50-də elə bir qonaq olubmu ki, sizin zarafatınızdan inciyə? Elə sualı vermişdik ki, cavab da aktyorların öz ampluasında oldu. Misal üçün, bir dəfə bizdə Kənanın mənim verilişimizdə qonaq olandan sonra biz Kənanla 2 gündən sonra görüşdük şəhərdə. Davamız oldu. Yəni açıb çörək yemişik. Ay, və belə zarafatlar olacaq da verilişdə. İndidən təsəvvür edin. Sonda isə qabaqdan gəlmişlik edən Həsrət Həsrətli, işte şayət onların zarafatından inciyəcək biriləri olarsa, onlara elə Şonyus vasitəsilə mesaj da göndərdi. Sən varsa da bu başdan deyirəm ki, soyuq su için və istirahat edin.